Masallıda kobud qayda pozuntularına yol verən digər hərəkət iştirakçıları üçün təhlükə yaradan sürücülərlə bağlı yoxlama nəzarət tədbirləri keçirilib. Masallı rayon polis şöbəsinin Dövlət Yol Polisi bölməsinin əməkdaşları tərəfindən hərəkətin intensiv olduğu küçə və prospektlərdə təşkil olunan profilaktik tədbirlər zamanı avtomobillərin texniki vəziyyətinə qanunsuz müdaxilə edərək əlavə avadanlıqlar quraşdıran, ötmə və manevr qaydalarını pozan, sürücülük vəsiqəsi olmadan sükan arxasına keçən, yük daşıma və sənişindaşma qaydalarını uzanlar aşkarlanıb. Yoxlama nəzarət tədbirləri zamanı həmçinin digər nəqliyyat vasitələrinin hərəkətinə maneə yaradan və müvafiq sənədləri dövlət qeydiyyat nişanı olmadan idarə edilən motosikletlər, atmosferə ixrac etdiyi qazların tərkibindəki zərərli maddələrin normadan çox olduğu nəqliyyat vasitələri də müəyyən edilib. Bununla əlavə sərnişinlərin təhlükəsizliyi və mənzil başına rahat çatmasını təmin etmə məqsədi ilə taksi və marshrutlarda aşkarlanan neqativ hallarla bağlı da qanunvericiliyin tələblərinə uyğun tədbirlər görülüb. Keçirilən nəzarət profilaktiki tədbirlər nəticəsində müxtəlif qayda pozuntularına yol verən sürücülər aşkarlandı. Aşkarlanan hallarla bağlı inzibati xəta haqqında protokollar tərtib edildi. Bu kimi profilaktiki tədbirlərin keçirilməsinin də məqsəd yol hərəkətinin təhlükəsizliyinin təmini və baş verə biləcək qəza hadisələrinin qarşısının alınmasıdır.